50-10 şəxsdən müstəqil olmaq üçün nə etməlidir? İlk öncə evdən çıxıb harasa getməlidirlər. Təbii ki, buna artıq müəssərlik olmalıdır. Yaşadığı yer, yaşadığı yaşayış ünvanında yerləşdiyi bütün ərazi ona uyğun olmalıdır, müəssər olmalıdır. Təşkilatımızın adı 50-10 şəxslər üçün müstəqil həyat mərkəzidir. Bu adını biz artıq 20 ildən çox fəaliyyət göstərərək daşıyırıq. Nəyə görə məhz müstəqil həyat? Çünki yəni bildiyiniz kimi artıq 80-ci illərdən bəri Qərbdə və inkişaf etmiş ölkələrdə 50-10 şəxslər üçün müstəqil həyat fəlsəfəsi konsepsiyası var. Bu konsepsiya bizə nə verir? Konsepsiya bizə 50-10 şəxslərin sərbəst, müstəqil, heç kəsdən asılı olmayaraq bir fərd kimi, bir şəxs kimi, bir vətəndaş kimi fəaliyyət göstərməyə imkan yaradır. Və biz təşkilatımızın əsas məqsədi və konsepsiyası bu fəlsəfə üzrə qurulub və biz istərdik ki, bütün 50-10 şəxslər, ələxüsus da təmsil etdiyimiz, Azərbaycanda təmsil etdiyimiz 50-10 şəxslər müstəqil olsun, sərbəst olsun və istədiyi kimi həyatlarını sürə bilsin, hamı kimi bərabər hüquqlu, bərabər imkanlı cəmiyyətdə yaşasın. Bunu necə əldə etmək olar? Təbii ki, bizim öz modullarımız var, təlimlərimiz var, bizim kredomuz var. Hər hansı bir şəxs bizim mərkəzə müraciət edərək təlimlatlandırılır və təbii ki, müxtəlif yəni istiqamətdə işlər aparılır. 20 il ərzində biz çox məqsədlərə və çox şeylərə nail olmuşuq. Ələxüsus da yəni bizim 50-10 şəxslərin hər hansı bir vəzifələrdə çalışması, təhsil alması, ailə qurması hətta və s. Təbii ki, biz ictimai birlik, dövlət qurumu deyilik. Ona görə də bizim işimiz daha çox sıx əməkdaşlıq etməkdir, 50-10 şəxslərlə təmasa çıxmaqdır. Həm də biz dövlət arası, kommersiya strukturlar arası və fərdlər arası bu əməkdaşlıq körpünü yaradırıq. Bir problem var ki, biz həmişə donorla danışırıq, amma istərdik ki, dövlət tərəfindən bizim kimi təşkilatlar daim maliyyələşsin ki, biz öz funksiyalarımızı yerinə yetirək. Müstəqil həyat tərzi fəlsəfəsini biz necə görürük və hansı gələcək planlarımız var? Adından bəlli olduğu kimi, əsas nəticəmiz tamamilə bütün 50-10 şəxslərin sərbəst şəkildə istədiyi təhsil ocaqlarına, istədiyi ali təhsillərinə, istədiyi iş yerlərinə və istədiyi yəni müəssisələrə, yaşa obyektlərə və digər obyektlərə sərbəst olaraq, heç kəsdən asılı olmayaraq daxil olmaq və istifadə etməkdir. Bunun üçün nə etməlidir? Yəni, təbii ki, ancaq ictimai qurumlar deyil, buna həm də dövlət və cəmiyyət və də kommersiya strukturlar da maraqlı olmalıdır. Nə üçün? Çünki əlillik hər bir kəsə aid olan bir şeydir və heç kəs heç nədən sığortalanmayıb. Heç kəs deyə bilməz ki, misal üçün, sabah onun başına nə gələ bilər. Ona görə də biz düşünürük ki, hər hansı bir qanunvericiliyi və hər hansı bir obyekti quranda, hazırlayanda 50-10 şəxsləri və 50-10 olan şəxsləri təmsil edən qurumlardan məsləhətləşərək iştirak eləməlidirlər bu müzakirələrdə ki, bu qanun necə olmalıdır, bu obyekt necə olmalıdır, bu bina necə olmalıdır və digər, yəni prinsipə hər hansı biz cəmiyyət üçün, millət üçün, əhali üçün yaratdığı bir müəssisələr olsun və yaxud hər hansı bir rifah üçün lazım olan bir qurğular necə olmalıdır. Müstəqil həyat fəlsəfəsi təbii ki, birinci növbədə bunu həyata keçirmək üçün, bu 50-10 şəxsdən müstəqil olmaq üçün nə etməlidir? İlk öncə evdən çıxıb harasa getməlidirlər. Təbii ki, buna artıq müəssərlik olmalıdır. Yəni, onun binası, yaşadığı yaşayış ünvanında yerləşdiyi bütün ərazi ona uyğun olmalıdır, müəssər olmalıdır. O, sərbəst olaraq, yəni heç kəsdən asılı olmalıdır, aşağı düşməlidir mərtəbədən, misal üçün, hansı mərtəbədə yaşadığını asılı olmayaraq. Oradan yəni, istədiyi ictimai nəqliyyətə daxil olmalıdır. Təbii ki, yəni, nəqliyyat və onun binası müəssər olmalıdır.
Oradan da yəni təbii ki, istədiyi istər teatr olsun, istər mağaza olsun, mall olsun, incəsənət hər hansı bir incəsənət obyekti olsun, istər iş yeri olsun, təhsil yeri olsun, müəssisə olmalıdır ki, ora daxil ola bilsin. Deməli, onun başında müəssisəlik, universal dizayn, ağlabatan uyğunlaşma kimi terminlər və lazım olan məsələlər durur. Sonra təbii ki, biz buna necə yanaşmalıyıq? Ətraf mühitdən savayı bizim cəmiyyət də hazır olmalıdır ki, 50-10 insanları qəbul eləsin. Ona görə maarifləndirmə işləyə aparılmalıdır. Bu da dövlət səviyyəsində olmalıdır ki, konkret olaraq bütün Azərbaycan əhatə olunsun. Nəinki, yəni lokal şəkildə, hər hansı bir layihə şəklində ictimai birlik bunu eləsin. Təbii ki, bu məsələdə dövlət əgər hər hansı layihələr, tədbirlər həyata keçirirsə, ictimai birlikləri də bura dəvət eləməlidir və ictimai birliklər peşəkar olmalıdır bu sahədə. Sırf yəni əlilliyi olan şəxsləri təmsil edir. Bildiyiniz kimi, ümumiyyətlə dünyada 5 kateqoriyalılıq kateqoriyası var. Yəni, eşitmə cəhətdən, görmə cəhətdən, mental cəhətdən, əl arabasından istifadə və ya çəliklərdən istifadə edən insanlardır. Yəni, bu kateqoriyalardır və hər bir kateqoriyanın təmsil edən qurumlar var, ictimai birliklər var və hər hansı bir kateqoriyanın istifadə edən bu müəssisəlik olmalıdır. Cəmiyyət hazır niyə olmalıdır? Çünki bildiyimiz kimi, inklüziv təhsil biz layihələri həyata keçirəndə biz görürük ki, müəllimlərlə biz işləyirik, binanı abadlaşdırırıq, panduslar tikirik, müxtəlif ağlabatan uyğunlaşmalar hazırlayırıq, amma məktəb və yaxud məktəb auditoriyası bu müəllimlərdir, bu şagirdlərdir, hələ də hazır deyil. Hələ də stereotiplər mövcuddur, hələ də biz görə bilərik, misal üçün, əlil arabasında və yaxud görünən əlliyi olanda halda, yəni uşaq, balaca uşaq əllə göstərə bilər, kimsə qullarını çəkə bilər və s. Ona görə yəni bu fəlsəfə çox vacibdir. Vacibdir onun çünki yəni biz birinci növbədən əlilliyi olan insanlardan, onların ailələrdən, cəmiyyətdən və dövlət qurumlarından bu fəlsəfəni tətbiq etməliyik ki, burada bütün konsepsiya həyata keçirsin. Və bu konseptual yanaşma olmalıdır ki, biz tək başına bunu etməməliyik. Əməkdaşlıq olmalıdır. Burada həm də sosial korporativ məsuliyyət baxımından kommersiya strukturlar da var. Çünki Azərbaycanda hal-hazırda 500 minən yuxarı əlilliyi olan şəxs var. Düzdür, dünya statistikasında bu 10-15%-dir. Mən düşünürəm ki, əgər yəni bu yeni qiymətləndirmə həqiqətən də tam şəkildə qüvvəyə minsə, bizdə o say daha da çox olacaq. Nəzərə alaraq ki, 10 milyon əhali var, 10-10%-i 1 milyon eləyəcək. Ona görə biz düşünməliyik ki, bu dünyada və ümumiyyətlə Azərbaycanda ən çox sayda olan azlıq sayılır. Və hər hansı bir məsələdə bu azlığı nəzərdə almalıdırlar. Nəzərə almalıdırlar ki, bu insanlar var, mövcuddur və olacaq. Yəni, müxtəlif yəni, yol qəzaları, müharibələr, irsi xəstəliklər, və digər yəni səbəblər ucbatından əlilliklər yarana bilər. Və bunu nəzərə almalı ki, nə qədər müasirləşsə də, nə qədər texnologiya inkişaf eləsə də, bu da, yəni belə deyək də, bu inkar olunmaz bir hallardır ki, əlilliyə gətirə bilər. Və ona görə biz cəmiyyəti elə qurmalıyıq ki, artıq bu insanları nəzərə alaraq, bu insanlar üçün o şəraiti düzəldərək əvvəldən yəni fundamentdən belə deyək də, bir növrədən biz bu məsələlərə yaxınlaşsaq, bu o qədər də bahalı bir məsələ olmayacaq. Binanı sonradan, yəni tikilmiş binanı quraşdırıbsaq, daha bahalıdır ki, nəinki bir növrədən o binada artıq bütün insanlar üçün bu məsələlər nəzərdə alınsa. Bir də yəni müstəqil həyat tərzi fəlsəfəsi o demək deyil ki, ancaq panduslar, qurğular olmalıdır. Biz elə bir cəmiyyət yaratmalıyıq ki, heç bir kəs orada kənarda qalmasın. Ona görə buna universal dizayn baxımından daha yaxınlaşsaq, daha yaxşı olar. Çünki hər bir kəs deyəndə biz həm yaşlı insanları, həm hamilə qadınları, həm də prinsipi əlilli olan insanları, həm də digər yəni kimlərə ki, prinsipi xüsusi dizaynda olmuş lazımdırsa infrastruktur, hamısını nəzərdə tutacaq. Əgər yəni biz belə bir cəmiyyət qursaq, təbii ki, hamı sərbəst, müstəqil olacaq və buna əlavə və kənar kömək edici vasitələr lazım olmayacaq.
O birisi vasitələrə qalanda, təbii ki, biz texnologiyalar inkişaf etdikcə, biz əli olan insanlar üçün müxtəlif texnologiyalar tətbiq eləməliyik ki, misal üçün, tutalım ki, əvvəllər görmə cəhətdən əli olan insanlar kənarlaşdırıldı, sonra eynək hazırladılar. Düzdür, zəif görənlər üçün. İndi artıq eynək eyib deyil, problem deyil. Eynək taxan kimi, yəni görmə bacarığı artır və artıq biz hər bir işi görə bilərik. Həmçinin mən misal üçün çəliklə əgər gəzirəm, tutum, yəni çəliksiz gəzə bilmirəm, çəlik vasitəsilə hara istəyirsən gedə bilərəm. Əl arabası və s. Əl arabası deyim, müasir texnologiyalar inkişaf etmiş olmalıdır. Misal üçün bizə verilən, Azərbaycanda verilən əl arabasılar əksər hallarda tibbi arabalardır. Yəni onu kimsə idarə etməlidir. Amma yəni misal üçün istərdik ki, burada yarı aktiv əl arabalar olsun. Ki, insan sərbəst olaraq özü o arabaları idarə eləyərək hər hansı bir binaya daxil ola bilsin. Digər qurğularda, yəni görmə cəhətdən əliyi olan şəxslər üçün lazımdır ki, onlar misal üçün bildiyiniz kimi müxtəlif, yəni innovativ tətbiqlər vasitəsilə hər hansı bir kompüter vasitəsilə işləyə bilərlər. Biz eşitmə cəhətdən insanlar nəzərdə almalı ki, misal üçün bu muzeylər, teatrlar, kinoteatrlar və digər, yəni mollar. Biz orada o sensordur və teflo tərcüməçilərdən istifadə etməliyik ki, o insanlar da bəhrələnsin. Niyə kənarda qalmalıdır? Niyə görmə cəhətdən əli olan insan niyə kinoya gedib baxa bilməsin? Niyə eşitmə cəhətdən əli olan şəxs niyə kinoteatra gedib prinsipi ona tərcümə eləməsin, o bilməsin ki, orada nə baş verir? Və bu cür şeylər yəni kömək edici vasitələr olsa, əli olan insan sərbəst olaraq müstəqil olacaq və o özünü o qədər də aciz və əlil hiss eləməyəcək. Müzik